Lənkəranda yol nəqliyyat hadisəsi baş verib. Hadisə bu gün səhər saatlarında Lənkəran Lerik magistralında, Lənkəran rayonunun Tarkuba kənd ərazisində qeydə alınıb. 33 yaşlı Ağaddin Qasımov idarə etdiyi Gazel markalı yük avtomobili ilə hərəkət edərkən, əvvəlcə eyni istiqamətdə hərəkətdə olan 34 yaşlı İsmail Əliyevin idarə etdiyi Mercedes markalı Miniç avtomobilinə, sonra isə qarşıdan gələn VAZ 2106 markalı Miniç avtomobili ilə toqquşub. Qəza nəticəsində VAZ 2106 markalı avtomobil deformasiyaya uğrayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xilaseticiləri cəlb olunub. Xilaseticilər deformasiyaya uğrayan avtomobildə sıxılıb qalan sürücü Lənkəran rayonunun Şağla küçə kənd sakinidir. 24 yaşlı Ramil Şükurov çıxarıdıb təcili yardım briqadasına təhvil veriblər. Qəzadə xəsarət alan digər 2 nəfər 35 yaşlı Əsgəf İsmayilov və Lərik rayonunun Hamarmeşə kənd sakinini 59 yaşlı Qasım Qasimov da xəsarət alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. E, saat 11:20-də baş verən ağır yol nəqliyyat hadisəsi ilə bağlı e, kişi cinsli 3 nəfər Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. E, yarallara ilkin olaraq ə zəruri ilkin tibbi xidmətləri göstərilib, diaqnozları dəqiqləşdirilib, yaralanlardan belə vəziyyətinə uyğun olaraq cərrahi şöbəsində müalicəsi davam etdirilir, digər iki nəfərin müalicəsi təcili yardım şöbəsində aparılır. Qeyd etdik ki, qəza nəticəsində Lənkəran ləriç magistralında 1 saatdan çox tıxac yaranıb. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, İlqar Mustafaev bu gün informasiya proqramı üçün